Hər kəs salam dostlar, kanalıma xoş gəldiniz. Deməli, bu günlərim sizlər üçün Panel Fikrim Az saytı haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi, mən bu sayt barədə sizlərə daha əvvəl məlumat vermişdim. Kanalıma yeni qoşulan izləyicilərim üçün onu sizə deyim ki, bu sayt yatırımsız bir şəkildə qazanc verir. Sadəcə yığılan qazancları bank kartına deyil, yalnız kontur kimi çıxarış etmək mümkündür. Burada bəzi suallara cavab verərək biz qazanc əldə edə bilirik və yığılan vəsaitləri balansınız 10 manat olduqda isə çıxarış eləyə bilirsiniz. Gördüyünüz kimi mənim balansımda 10 manat 23 qəpik vəsait var. İndi isə gəlin çox danışmadan çıxarışımızı eləyək. Balansın üzərinə klik etdikdə vəsaitlərin çıxarılması üçün sifariş. Bunun üzərinə tıklayırıq. Siz burada hansı operatora çıxarış edirsinizsə onu seçirsiniz. Azercell, Bakcell, Nərmobile. Biz Nərmobile seçirik və ilk öncə nömrəmizi daxil edirik və nömrəmizin düzgünlüyünə əmin olmalıyıq. Çünki kontur səhv getməsin. Və bura yazırıq. Balansımız nə qədər idi? 10 manat 23 qəpik. 10.23 yazdıqdan sonra və sifarişi göndər. Yazı lütfən yaralınan sifarişin parametrlərini yoxlayın. Məbləğ 10 manat 23 qəpik, sifarişin növü mobil əlaqə, rekvizitlər nömrəni də daxil etdikdən sonra sifarişin təqdim edilməsindən sonra sizin balansınızda silinəcəkdir. Təsdiq edirik və gördüyünüz sizin sorğunuz yaradılmış və təsdiq gözləyin. Bağlamağın üzərinə tıklayırıq. Deməli dostlar, balansımıza gəlsin konturumuz, nə vaxt gələcəksə artıq, 2 həftə ərzində gəlir. Mən videonu qaldığı yerdən davam elətdirəcəm. Və budur, göndərdiyimizdən 10 gün sonra gəldi bizim balansımıza köçdü 10 manat 23 qəpiyimiz. Bəziləriniz deyirdi ki, bu proqram ödəmə etmir. Gördüyünüz kimi, mən artıq bu proqramdan neçə ildirdir ki, istifadə edirəm yatırımsız bir şəkildə. Lakin həmən vəsaitləri karta və yaxud M10-a çıxartmaq mümkün deyil. Yalnız NAR, CIN, SIM nömrələrinə kontur kimi çıxarmaq mümkündür. Videonun şərh bölməsində linkini qoyacağam. Siz də ilk olaraq qeydiyyatdan keçirsiniz və qeydiyyatdan keçdikdə Gmail qutunuza təsdiqləmə kodu gələcək. Həmən kodu yazırsınız və sizə bir neçə tapşırıqlar verəcək. Həmən tapşırıqları yerinə yetirərək balansınız 2 manat 25 və yaxud 50 qəpik olacaq və sorğunu tez-tez yoxlayaraq, anketləri baxaraq tapşırıqları yerinə yetirirsiniz və pul qazana bilirsiniz və balansınız 10 manat olduqda isə çıxarış eləyə bilərsiniz kontur kimi. Videonun şərh bölməsinə linkini qoyacağam. Siz də qeydiyyatdan keçirsiniz və suallara cavab verərək pul qazana bilərsiniz. Ən azından yatırımsızdır. Videomuz bu qədər. Sağ olun, özünüzə yaxşı baxın.